Real Televiziyasının Rusya bürosu efirdədir. Azərbaycan ordusunun 2-ci Qarabağ müharibəsində qələbəsi. Dekabr ayının 1-i Laçın rayonunun Azərbaycana qaytarılması, itkisiz qaytarılması və Ermənistanın baş naziri Nikol Paşinyanın Rusiyaya səfəri və bir sıra kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə Rusiya Federasiyasının prezidenti Vladimir Putin onu qəbul etməkdən imtina edib. Bu və digər məsələləri biz Rusiyalı politoloq Aleksandr Pirinciyev ilə müzakirə edəcəyik. Добрый день, Александр Николаевич, мы приветствуем вас. Первый вопрос. Вот 1 декабря... Hər vaxtınız xeyir, Aleksandr Nikolayeviç. Dekabrın 1-i Azərbaycanın Laçın rayonu Azərbaycana qaytarıldı. Qan tökülmədən, itki verilmədən Laçın rayonunun qayıdışını Azərbaycanın siyasi qələbəsi hesab etmək olarmı? Ну, прежде всего, это и политический, и, наверное, государственно-общественный успех. İlkin olaraq bu siyasi, eləcə də dövlətin və ictimaiyyətin olub. Nəhayət ki, Azərbaycan tam olaraq 7 rayonunu qaytardı. Biz ekspertlərində hər zaman dediyi kimi rayonları Ermənistan heç bir şərt olmadan qaytarmalıdır. İmzalanan üç tərəfli müqavilə də bunu rayonların qaytarılması mexanizmini özündə əksikdirir. Собственно говоря, вот это соглашение трехстороннее, оно как раз и закрепляло механизм возвращения вот этих семи районов. Армянская сторона, в чем ее, так сказать, авантюризм состоял? Авантюризм состоял в том, в нежелании выполнять договоренности. То есть, то, что постоянно армянская сторона пугала, Yırtıcının qopardığı pay müstəqil elan etməsi əlbəttə ki gülünçdür. Onların məqsədi isə bu torpaqları özününkü elan etmək idi ki, hər kəs də bunu qəbul etsin. Ona görə də Azərbaycan və Ermənistan arasında imzalanan bütün razılaşmalara baxmayaraq, Ermənistan vaxtı uzatmaq bilmirəm, nə qədər onlar hesablayırlar. 50 il, yaxud 100 il. Məqsəd isə ondan ibarət idi ki, hansısa bir etapda onlar bəyan edəcəkdilər ki, bağışlayın, bu ərazilər artıq tarixi baxımdan bizimdir. Bu torpaqlar Ermənistanın bir hissəsidir. Gəlin defakto Ermənistan ərazisi olan bu yerləri deyur etməyə, Azərbaycanın rəhbərliyinin qətiyyətliliyi, əlbəttə ki, həm də Azərbaycan xalqının əzmi bu avantürist planları alt üst etdi və Laçın rayonu 7 rayondan sonuncusu kimi Azərbaycanın tərkibinə qayıtdı. İndi isə bu rayonlar iqtisadi-sosial baxımdan yenidən qurulacaq. Faktik olaraq onların küldən dirçəlişi baş verəcək. Sözün həqiqi mənasında küldən. Çünki bu ərazilərdə bir müddət əvvəl yaşayanlar oranı bütöv və təhlükəsiz şəkildə saxlamadılar. Çünki o evlər onların deyildi. Ну, так сказать, недавние назовём жители, да, этих районов не пожелали, так сказать, оставить дома в целости и сохранности, но, наверное, потому что не совсем они были их дома. Спасибо за такой большой ответ. Второй вопрос хотел вам задавать. Ətraflı cavaba görə təşəkkür edirəm. Ermənistanın baş naziri Nikol Paşinyanın Rusiyaya səfəri nəzərdə tutulmuşdu. Bir sıra kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə, Rusiya prezidenti Vladimir Putin onu qəbul etmədiyi üçün səfər təxirə salındı. Bir politoloq olaraq bunu necə şərh edərdiniz? Я думаю, что в данном случае руководство России все-таки решило взять паузу. Mən hesab edirəm ki, indiki vəziyyətdə Rusiya rəhbərliyi fasilə götürməyə qərar verdi. Niyə? Çünki bugünkü gündə Ermənistanın baş naziri Nikol Paşinyanın legitimliyi şübhə altındadır. Hazırda mən legitimlikdən danışıram. Qanuniliklə səhv salmaq olmaz. O baş naziri olaraq öz postundadır və onu Ermənistan xalqı nə qədər dəstəkləyir, baxın, bu artıq sual altındadır. Bu baxımdan rəsmi Moskvanın qarşısında problem yaradır. Yəni, Erməni xalqı tərəfindən dəstəklənməyən onunla hansı danışıqlar aparmaq və официально Москвы как бы проблема, да? İlkin olaraq anlamaq lazımdır. Приезжает человек, который не поддерживается армянским народом. Bu qeyri-müəyyənlik, qeyri bozma с ним вести переговоры, все с ним можно решать. Ki, mən də То есть, наверное, надо пока понять, что произойдет. И непонятно, кстати, сама внутриполитическая обстановка в Армении, куда и что идет. И, собственно, вот в этой неопределенности какие можно договоры. И получается, ну, по крайней мере, я Палага именно так и думает. Ve ne kadar siyasi görüşlerde, danışıklarda Ermenistan'ı ve Ermenistan halkını temsil edebilirler. Burada ise geri çevrilmek değil. Sadece anlamak istiyorlar ki Ermenistan'da daxili siyasi vəziyyət necə olacak. Hazır ki Ermenistan rəhbərliyi tam gətirə biləcək mi? Mən hesab edirəm ki, kimi və hansı sifətdə Moskvada qəbul ediləcəyini anlamaq üçün görüş təxirə salındı.
собственно говоря, в каком качестве и кого мы будем в дальнейшем, я имею в виду, здесь в Москве принимать. Спасибо вам огромное. Teşekkür ederim. Real tamaşaçılarına hatırlatmak isterdik ki bizimle Rusya'nın tanınmış politologu Aleksandr Pirincev idi ve biz Laçın rayonunun Azerbaycan'a qayıtmasını ve Ermənistan'ın baş naziri Nikol Paşinyan'ın Rusya'ya təxirə salınmış səfərini müzakirə etdik.